Növbəti sujetimizin qəhrəmanı Yaman Odlu Alovlu danışır. Deyəsən, şov-biznesin nəbzini tutmağa çalışır. Azər qızı Günel, Məlahət Abbasova, Pərvin Abıyeva. Bütün bu məşhurları və indiki sujetimizin qəhrəmanını nə birləşdirir? Bilmək istəyirsinizsə, sujetimizə diqqətlə baxın. Növbəti sujetimiz Türkiyədən yenicə vətənə qayıdan Leyla haqqındadır. Bizim sənətçilər bir rola çəkilirlər, sonra olurlar məşhur. Ulduz xəstəyinə tutulurlar. Bəlkə bir çoxlarınıza bu ad hələ ki tanış deyil. Amma eşidəcəkləriniz əminəm ki, sizə də çox maraqlı olacaq. Hər gün çıxır güya ki, hərəsi bir aktrisadır. Bir seriala 100 dəfə eyni seriala eyni adamı çəkirlər. Tanınmış sima yoxdur. Hamı deyir, mən aktrisayam. Ona belə ya aktrisamız var, 60 yaşında eyni şeylərə çəkilir. Eyni yəni efirlərdədir. Ya da bir dənə aktrisamız var, Cavan xanım. Yəni ki, hər dəfə də eyni sima görməkdən bezmişik. Leyla xanım Odlu Alovlu çıxışları ilə hələ çox yadda qalacaq. Bir də ki, 4 ildən artıq Türkiyədə yaşamışam. Başqa sənətçilər kimi 2 ay gedir Türkiyəyə, uzan gəlir, başlayır türkçə zaten kəlimələr istifadə eləməyə. Bu qədər Türkiyədə yaşamışam. Sırf türklərdən və türk ədəbiyyatını orada mənə məcbur oxuturublar və türk dilini qrammatika ilə öyrənmişəm də. Yəni bu qədər orada həm təhsilimi davam eləmişəm. Magistratura pilləsinə, birinci kursda oxuyuram. 1 ay, 2 ay gedirlər, sonra gəlir hamı türk olur. O həmkarlarına bir sıra sərt ismarıcılar göndərdi. Bəli, burada da bizim show biznesimizdə yer alan sənətçilər, yəni bu yaşlı nəsildən söhbət gedir. Onlar istəmirlər ki, gənc nəsil gəlsin, məşhur olsun. Bunlar nədənsə sevmirlər. Yəni heç kim istəmir öz səviyyəsini əlindən buraxsın. Amma başa düşə bilmirlər ki, yaş gedir, gənc nəsil, yeni simalar lazımdır. Mən də vaxt gələcək, haçansa vaxtım, yəni uca çatanda, yəqin ki, məndən də gözəlləri, məndən də cavanları yəni qatılacaq. Necə deyim, tamaşalara, filmlərə dəvət alacaq. İndi yəni qısqanclığın yeri yoxdur məncə, amma yenə də paxıllı baş alıb gedir burdan. Leyla Türkiyədə yaşayan yerli aktrisalardan kimə söz atdı? Türk aktrisaları kömək cavan gənc nəsilə kömək eləyirlər bu sənət roluna gəlmək, sənət yoluna gəlmək üçün. Amma bizim orada yaşayan həm yerlərimiz azərbaycanlılar heç bir aktrisa kömək eləməkdən ziyadə sıxışdırırlar. Çox sıxışdırırlar. Bilirsiniz necə kömək, yəni vururlar da elə bir çəkilə bilmirsən, heç bir kanal dəvət eləmir. Olmuyor sujetin əvvəlində ad çəkdiyimiz məşhurlara söz atmısan? Yol lazım deyil. Dedikodu. Artıq yerli şov aləminə xoş gəldin Leyla. Sən də bəziləri kimi sualdan yayınmağa cəhd etdin. Türkiyədə yaşayan və bir çox proyektləri imza atan Leyla qardaş ölkədə gördüyü işlərindən danışdı. Türkiyədə Qaragül serialında çəkilmişəm. 4 ildən artıq ki Türkiyədə işləmişəm. Orada özümü rejissor kimi sınamışam. Bəzi filmlərdə çəkilmişəm, baş rola təklif aldım. Hayallərin qurbanı. Ondan sonra qaldı yarım. Yəni özümü Azərbaycan sənət aləmində sınamağa düşünürəm. Ondan sonra bəzi seriala dəvət almışam, düşünürəm Azərbaycanda özümü sınayım, amma həm də yəni hər aktrisanın, hər sənətkarın belə yəni düşünürəm ki, görəcəyi bir iş deyil xaricdə gedib çəkilmək, dəvət almaq xaricə. Show TV kanalına dəvət almışam. Burada özümü sınadıqdan sonra orada da düşünürəm qatılmağa yanım. O hətta Qurtlar Vadisi serialının hamımızın Polad Alemdar kimi tanıdığı Necati Şaşmazla da tərəf müqabili olub. O illərcə davam edən serialın rejissorun qardaşı, baş rolda oynayan Necati bəy, yəni tərəf müqabili də olmuşam onunla. O nə qədər sadə insandır, necə gözəl, yəni bir səhv onları məsələn yol göstərər, bir böyük kimi. Yəni nə bilim, orada mənə çox yəni uğur əldə etmişəm onların sayəsində. O, nəinki aktrisa, həm də rejissor kimi bir çox işlərə imza atıb. Türkiyənin ən məşhur iki dənə müğənnisi var, Deniz Seki, həm də özü bəstəkardır, bilirsiniz. Bir də
Səhmət Akalından onların klip çəkilişlərində iştirak eləmişəm rejissor kimi. Kubeycan xanımla da bir yerdə biz uçmuşuq Kıbrıs'a. Orada şov proqramları olub orada onun. Orada aparıcı kimi özümü fəaliyyət göstərmişəm. 2010-cu ildə 30 iyul onun doğum günüdür. Orada yəni partisi təşkilatı da mənə aid olub. Yəni belə çox yaxın münasibətlərimiz də var. Leyla vətənə gələn kimi yeni fotosesiya etdirib. O, Bakının bir sıra məkanlarında müxtəlif şəkillər çəkdirib. Hal-hazırda bir ssenari var, onu düşünürəm, yəni oxuyub, bəlkə qəbul etdim o rolu, yəni o da bir baş roldur. Hələ ki, yeni başlamışam, bizə uğurlar.